Satış etmədən pul qazana bilərəm. Bəli, mən bu şirkətə gələndə əslində top lider olmaq üçün, bu qədər yüksək uğurları əldə etmək üçün addım atmamışdım. Bu şirkətə gələndə müəyyən bir gəlirləri düşünürdüm. Yəni hər hansı bir insan bir işdə başlayanda hər birimiz bilirik ki, ilk növbədə gəliri düşünürük. Hal-hazırda da bu qədər paylaşımlar, bu qədər uğurlara baxmayaraq mənə çoxlu suallar gəlir. Siz orada nəsə qazanırsınız? Mənə nəsə qazanırsınız sualı çox maraqlı gəlir. Bəli, biz hamımız bilirik ki, qazanmadığımız yerdə biz davam edəmərik. Amma mənim ən əsas bugün deyəcəyim odur ki, burada tək özüm yox. Özümdən sonra yüzlərlə xanıma qazandırmışam. Yəni bu şəbəkə biznesinin, bu bizim şirkətimizin, yəni bu firma işinin əsas üstünlüyü də budur ki, sən bura gəlirsənsə, tək özün üçün gəlmirsən, tək özün üçün qazanmırsan. Həm özün qazanırsan, həm də özündən sonra komandana qazandırırsan. Bax, hələ də yanlış düşüncədə olan xanımlar varsa, düşünürlərsə ki, mənim bu işə başlamağa hal-hazırda əlimdə sərmayəm yoxdur, yoldaşım qoymur, bugün hamı burada işləyir, artıq firmalardadır. Bax, bu yanlış düşüncələri nə vaxt ki, özünüzdən uzaqlaşdırsaz, düşüncə tərzini dəyişsəz, doğrudan da mən də başlayacağam və məndə də alınacaq deyib addım atsaz, onda da sizdə alınacaq. Ümumiyyətlə, biznes üçün nə lazımdır? İlk bir addım atmaq və o addımların davamını gətirmək. Siz nə vaxt firmalarda qazanmaq olur? Düzgün şirkət seçimi eləyəndə, düzgün lider seçimi eləyəndə və təbii ki, şirkətin bütün üstünlüklərindən yararlanmaq üçün hər gün işin üzərində çalışırsansa. Mən artıq bu şirkətlə 8 ildə əməkdaşlıq edirəm və 8 il öncə bura gələndə mən də bəzi insanlar kimi bu şirkətə sırf satış kimi baxırdım. Elə düşünürdüm ki, bu da yalnız satışdır. Əslində şəbəkə biznesi satış deyil. Yəni sırf satış etməklə sən nəsə qazana bilməyəcəksən. Bəzən mənə yazırlar, mən bilərəm, bəli, siz satış etmədən arxayın olun ki, gəlir qazana bilərsiniz. Çünki biz burada komanda qururuq, komandalarla işləyirik, şəbəkələri böyüdürük və gözəl imkanlara sahib oluruq. Mən məhsul alıb satsaydım, bugün burada olmazdım. Mən komanda qurub, komandalarımı böyütdüyüm üçün, liderliyi etdiyim üçün bugün buradayam. Siz hələ də başlamamısınızsa, tərəddüd etməyin, elə indi addım atın ki, bir il sonra siz də bu addımı attığınıza görə özünüzə çox sağ ol deyəsiniz.